Birleşmiş Ştatlar Prezidenti Joe Biden rəsmi açıqlamasında 20-ci əsrin əvvəllərində Osmanlıda ermənilərin kütləvi ölümünü soyqırım adlandırıb. O, erməni soyqırımı ifadəsini işlədən ilk Amerika prezidentidir. Ermənilərə hər il onların uydurma soyqırımını dilə gətirəcəkləri ilə bağlı vədlər versələr də, Bidenə qədər Ağ Evin heç bir rəhbəri bunu etməyib. Birləşmiş Ştatların birinci şəxsinin dilindən belə bir ifadənin çıxması regionda Amerika-Türkiyə münasibətlərində nəyi dəyişəcək? Yəni, artıq soyqırım məsələsi Bidenin bugün nə deməyindən asılı olmayaraq hesab edirəm ki, öz əhəmiyyətini itirib ki, Türkiyə artıq 90-cı illərin və yaxud da ki, 20-30 il bundan əvvəlin Türkiyəsi deyil ki, Qərbin hansısa bir təzyiqləri onu belə deyək ki, nəyəsə məcbur etsin ki, ölkə kifayət qədər güclənib, müstəqilləşib, hərbi sənaye kompleksi özünün artıq müstəqil reisləri üzərindədir və təhlükəsizliyini tək başına təmin edə biləcək bir ölkədir. Belə desək, ABŞ-ın Türkiyəyə ehtiyacı daha çoxdur, nəinki Türkiyənin ABŞ-a. Bidenin bu addımının Vaşinqton-Ankara münasibətlərinə təsirinə gəlincə, politoloq bildirir ki, onsuz da hazırda iki tərəfli əlaqələr heç də hamar deyil. Amma istənilən halda Amerika prezidentinin erməni saxtakarlığına uyması Türkiyə və Azərbaycana qarşı hörmətsizlikdir və bölgədə xoşagəlməz proseslərə təkan verə bilər. Münasibətlər digər məqamlara görə çox gərgin idi. Burada ABŞ-ın ötən müddət ərzində PKK-ya bağlı olan müxtəlif silahlı qruplaşmalara yardım məsələsi var idi, Suriyadakı fəaliyyəti məsələsi var idi və digər məqamlar var idi. Ona görə də Türkiyə rəsmiləri bildiriblər ki, bu münasibətləri zədələyəcək ifadəsini istifadə edirlər. Ancaq bu zədələyəcək ifadəsi sözü bir-bir qədər mücərrəddir. Hansı cavab addımlar atılacaq və hansı belə deyək ki, nə dərəcədə bu münasibətləri gərginləşdirib pisləşdirəcək, bunu indidən demək çətindir. Artıq Türkiyədən Bidenə reaksiya gəlib. Xarici İşlər Naziri Çavuşoğlu Twitter səhifəsində yazıb ki, sözcüklər tarixi dəyişdirib yenidən yaza bilməz. Tariximiz haqqında kimdənsə dərs alası deyilik. Siyasi fürsətçilik sülh və ədalətə ən böyük xəyanətdir. Tək məqsədi populizm olan bu açıqlamanı bütünlüklə rədd edirik.